Hər vaxtınız xeyir, kanalımıza xoş gəldiniz. Bugün kanalımızda badımcandan çox dadlı, ləzzətli yeməyin hazırlanma qaydası olacaq. Yeməyi hazırlamaq üçün əvvəlcə badımcanları təmiz-təmiz yumuşam, qabığını bu qaydada soyuram. Qabığını soyduqdan sonra badımcanları istənilən formada doğrayıb yeməyi hazırlaya bilərsiniz. Mən bu qaydada uzunsov şəkildə doğrayıb qaba yığıram. Doğradıqdan sonra üzərinə 2 dolu xörək qaşığı duz və soyuq su əlavə olunur. Badımcanı əvvəlcədən bu cür duzlu suyun içərisində saxladıqda sonradan rəngi qaralmır. Tərkibindəki acılığı duzlu suya çıxır. Suyu da əlavə etdikdən sonra qarışdırmaq lazımdır ki, duz suyun içərisində tam həll olsun. Yarım saat gözləyərik ki, badımcanın tərkibindəki acılığı hamısı suya çıxsın. Bu müddət ərzində digər ərzaqları doğrayıb hazırlayıram. Yeməyə əlavə etmək üçün 3-4 ədəd orta boy soğan götürmüşəm. Soğanı kubik şəklində doğrayıram. Bir ədəd yaşıl biberin tumlarını çıxarmışam. Biberi də bu qaydada doğrayıb hazırlayıram. Yeməyi hazırlayarkən zövqə görə yeməyin içərisinə acı biber, qırmızı biber də əlavə edə bilərsiniz. Pomidorun əvvəlcədən qabığını soymuşam. İçərisindəki suyu, dənəni bu qaydada sıxıb çıxarıram. Əvvəlcədən pomidorun suyunu sıxdıqda, sonradan yeməyi bişirən zaman yemək turş alınmır. Pomidorları bu qaydada kubik şəklində doğrayıram. Tərəvəzləri doğrayıb bir boş qaba yığdım. Yarım saat sonra gördüyünüz kimi badımcanın tərkibindəki qaralığı, acılığı hamısı suya çıxıbdır. İndi isə axar su altında təmiz-təmiz yuyuram. Yuyarkən bu qaydada yuyub suyu möhkəm sıxmaq lazımdır ki, badımcanın tərkibində acılığı qalmasın. Yeməyi hazırlamaq üçün tavaya əvvəlcə soğan əlavə edirəm. Soğanın üzərindən zövqə görə duz əlavə olunur. Bir az kərə yağı, bir az da duru yağ əlavə edirəm. Zövqə görə yeməyi ancaq duru yağla və yaxud da ancaq kərə yağı ilə hazırlaya bilərsiniz. Mən tərəvəz yeməklərinin hazırlanmasında hər iki yağdan istifadə edirəm. Soğanı qoyuram qazın üzərində qovrulmağa. Soğan 1-2 dəqiqə qovrulsa bəs edər. Soğanı çox qızartmırıq. Qarışdırmaq lazımdır ki, hər tərəfi eyni qaydada pişsin. Soğan 1-2 dəqiqə bu cür qovrulduqdan sonra soğanın üzərinə biber əlavə olunur. Biberi də əlavə edib soğanla birlikdə 1 dəqiqə qovururuq. Çox qovurmağa ehtiyac yoxdur. Biberlə soğan 1 dəqiqə qovrulduqdan sonra tavanın içərisinə badımcan əlavə edirəm. Badımcanı da əlavə etdikdən sonra taxta qaşıq yardımı ilə qarışdırıb tavanın qapağını örtürəm. Qazın zəif temperaturunda ən azı 10 dəqiqə müddətində yeməyi bişirirəm. Hərdən qarışdırıram ki, tərəvəzlərin hər tərəfi eyni qaydada pişsin. Badımcanlar bu qaydada yumşaldıqda ən azı 10 dəqiqə qovrulduqdan sonra üzərinə pomidor əlavə olunur. Pomidoru da əlavə edib tavanın qapağını örtüb yeməyi qoyuram pişməyə. Hərdən qarışdırıram ki, yeməyin hər tərəfi eyni qaydada pişsin.
Yemək bişənə yaxın içərisinə zövqə görə şdiot və sarkök əlavə olunur. Mütləq yemək bişirərkən duzuna baxmaq lazımdır. Duzu az olarsa, sonradan içərisinə duz əlavə edə bilərsiniz. Tavanı qapağını örtüb, suyu çəkilənəcən qoyuram yeməyi bişməyə. Artıq gördüyünüz kimi badımcan qovurması hazırdır. Tam yağa düşübdür. Sonda badımcan qovurmasının içərisinə zövqə görə yarım dəstə reyhan əlavə edə bilərsiniz. Reyhanı da əlavə etdikdən sonra qarışdırıb yeməyi ocaqdan götürürəm. Gördüyünüz kimi asan üsulla çox gözəl görünüşlü, dadlı, ləzzətli bir yemək hazırladıq. Sizə də bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Videolarımızın davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olmağı, videoları izləyərkən bəyənməyi unutmayın. Hazırlayacaq olanlara nuş olsun.